Eğer canlı yayındı buradan koy beni kabul edersinler. Ben buradan selahattı şahslara yine de çağrış edirəm. Kabul edin bize bir söz deyin. Biz Ermenistan'a kulluq edirik yoksa Azerbaycan dövlətine. Ben öz dövlətimde yaşayıram. Bakın getir göster. Mənim bağlarım bu gün üzere durmuştu ki benim atamın kanını ben bu gün alacağım. Mənim atamı nə səbəbdən öldürdülər, indi versinlər mənim balalarıma, çıxıb açıqlama versinlər. Mənim balalarım 3 ildə ata yolu gözləyir. Mən uşağıma deyirlər ki, məktəbdə atan hanı, anan gəlir, deyir ki, deyir, mən heç kimə cavab verə bilmirəm. Deyir, mən deyirlər ki, atan şəhid olub, heç bir suala cavab verə bilmirəm. Mama, mənim atam şəhid olub, deyirəm ki, şəhid kimi bir şeydə ama verən yoxdur. Sabah bu övlad böyüyəcək, nə cavab verəcək? Övlətə necə xidmət eləyəcək? Mən şəhidə bu kürə qalmalı idi. Necə xidmət eləməli idi? Hayınlar, bax, mənə deyirlər ki, bu takmışlar. Bunu niyə gör takmışlar? Öz ermənilərimiz. Mənim balalarımın haqqını havaq verəndə, mən də onun əmrini icra eləyəcəm. Gəlsə tutsun bir tane boş gömü, öləndə də kişi kimi öləcəm. Bu dövlətdə heç kimdən qorxmuram. Bu telefonu şəklini çəkin bala. Bax mənim oğlum adı bir telefon. Hər ədə prokurorun vurduğu peçadı çəkin abınız. Vurduğu prokurorun peçadı açmamışam. Bu məktubu içindədir. Yazır ki, Erməniyə kardı mənim oğlum Nəcmədin Sadıqov əvəzdən Erməniyə döyüş xəritəsi hazırlayırdı və Erməniyə ötürürdü. Bax adı bir mahi. Onun da telefonu bu olub üstündə. Hərbi prokurorun peçadı üstündədir. Baxın çəkin balalarım. Bəli, hamısı telefon hüquq varisi imtina edir ki, mənim bir üç dənə ərzə aparmışam hüquq varisi kimi. O oğlu doğan mənəm, o oğul mənim oğlumdur. Ay alçaq bey qeyrət Şəfaət İmranov. Ay ermənilər. Xanlar mənim şərəfsiz. Sən məni qeyri-qanun uzaqlaşdırmışsan. Əlimdə ərzilərim var. Ay şərəf olsun Hikmət Həsənov. Ay bu əmri verən Rus tayfasından əmələ gələr. Ay Rusa Erməniyə qulluq eləyən uğraşlar. Cavab verin bizə. Nədir Erməni cüləsini aldı? Mənim balamı niyə işgəncə altında öldürürsün? Əsir kişi idi ona görə. Mən uşağımı təpəsinə bilərsən. Mən də qoy məni öldürsünlər onlar. Mən də ölmək istəyirəm. Belə dövlətdə yaşamaqdansa bu cür öz ermənilərimizə rahat olmaq ölmək istəyirəm. Hara deyə dərdimiz? Verin oğluma 30 illik zəhmətin balamı verin. Niyə çöllərdəyəm mən? Niyə xadimə işləyirəm böyüm mən? Mən bala böyütmüşdüm ki süpürgəçi olam. Hələ o süpürgəçilikdə də deyirlər burada da işləmə. Çıxaq bu ölkədən xarici vətəndaşlıq istəyək. Nə üçün? Məsələni bilirsiniz da nədir? Yaxşı bilirsən nəyə gəlmişsin. Sən bizi yaxşı tanıyırsan nəyə gəlmişsin. Ya qəbula gedək, ya da kim TV verir. Başqın burada intervə verir. Ya qəbula gedək, ya sözü deyil. Qəbul istəyirin, qəbul edək. Gəl oraya zəhmət. Orada yoxdur, qəbul edək. Gəl oraya zəhmət. Gəl oraya zəhmət. Siz bizi yaxşı tanıyırsınız. Hal-hazırda mənim evladıma 16 il iş veriblər. 29 sentyabrda mənim evladımız Ali Məhkəməsi keçirilməlidir. Mən prezidentimizə deyirəm. Mənim ailəm gedib o vaxtı Bərdə korpusunda hikmət mafiyasının alçağı onun mavini. Hikmət Həsənov. Baba Səmi Tüley demişti. Demişti ki. Bir şey son boyutu. Necə olursun? İşkəncə verən bu oldu. Hakkadan atı ortalığı çıkardı. Öldürün.
Vazifesini üstmesi kalkır. Hala işlerin sonra pençesi hizmetini versin. 700 hərbihisi, 700 hərbihislerin kamerine getirir. Teğur Məmmədov öz hərbislerin işkendir iki dinin ermeni yeşdirir. Bir kamerik de öz hərbisidir. Ona cevapdır olduğu halda işkendir ihtiyardır mı dinin ermeni yeşdirir. O hərbisleri niye kırırdınız? Niye? Ermenistan'a vereydiniz. Vereydik ki ermeniler kırır. Azerbaycanlı adına Azerbaycan'a kara leşe yakmayaydınız. Azerbaycan'a bu cür ağır leşe 100 illerde yakılmayıp 100 ilinden sonra Azerbaycan temizlerse bu kara leşe temizlemeyecek. Ermeni Azerbaycan eskerini bere verelim. Yalansa sizin zatınıza neler. Biz ne kadar yedik bana da xeyir gördük. Hamınız bir o kadar xeyir gördük. Heç kazandığınızı yemeyin. Ben çektiğimi siz çekin. Hamınız insansınız. Hamınız Allah'a karşılır. Ailesinin gününe salmak istiyor. Ona göre de bu gün değil. Yani benden alsak onun kabak olan ötüyorlar. Hamısı öz ermeniler bizi bizi idare edin. Buradan bir şeyi unuturam. Ben Türk aşığıyım. Ben Türk'ü istiyorum. Kanımız bir, adımız bir, soyumuz bir. Ben bir daha müraciət eləmişim. Yine eləyirəm. Ey Türk kardeşlerimiz. Ey Erdoğan. Ertuğrul'un timsalı da seni tanımışlar. Kömək eləyin bizə. Azərbaycan halkına kömək eləyin. Özümüzü kör, özümüzü kırar. Öz ermenilerimiz özümüzü kırar. Balalarımızı işkence altında öldürür. Hayır müdafiye nazırıyı. Hərbislərimiz işkence altında ölür. Türk kardeşlerimiz eşidin bizi. Bizim Azərbaycanda dalt ayağımız kalmayıbdır. Üç ildir ben yalvarıram. Üç ildir ben ağlayıram. Ancak bir kez çağırıp demir. Balamı öldürürüm ama bilmirler ben haradayım, necə yaşayıram. Bir dəlisiz, bir subutsuz tələb elədiyim üçün her şeyden kəsiblər, her bir şeyden. Yaşamaq haqqım yoxdur, mən bu dövləti vətəndaşıyam. Ama buradan deyirəm, Türk kardeşlerim, benim mühassəsimə səs verən yoxdur. Benim harayıma səs verən yoxdur. Biz diri diri ölürük. Mən indi Erdoğan'la tələb edirəm, deyiləmişəm dəfələrlə, yenə tələb edirəm. Çağırın məni. Zəhmət olmuş. Çağırın məni. Zəhmət olmuş aşağıya. Zəhmət olmuş aşağıya. Balam işkence aldığınızı götürelim, bala sensin. Ermeniler, öz ermenilerimiz. Bilin Azerbaycan halkı biz ermeniler idare ediyen. Bilin bunu. Azerbaycan'ın geyret doğmaları sizde bir merdivenler. Zahmet olmaz. Kesin kabasını teşvik edin. Kesin. Buraya boşaldın. Yolu boşaldın. Gel tehdit edin beni defalarla. Asfalta yapıştıracağım. Kesin, kesin, kesin. Asfalta yapıştır beni, asfalta alçaklar. Ha ben gayretler. Ölüm olsun. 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 Hər vaxtınız xeyir, əziz Kanal 3 izləyiciləri, bir şeydən bu videodan sonra danışmaq belə ağırdır. Kanal 3 efirində açıq söz proqramının bugünkü bağlantısını bu həyəcanlı, bu ağrılı, bu acılı süjetlə başladıq. Süjet keçən ilə aiddir, keçən il yayında Kanal 3 olaraq Tərtər cinayətindən övladlarını qətlamına etiraz edən analar, bacılar, həyat yoldaşları
Artıq bu etirazlar 4 ildir ki davam edir. Onların etirazları əks olundu. Bizdə bu etirazlar çoxdur. Onların səsi oldu hər zaman. Və bunu özümüzün mənəvi borcumuz hesab edirik. 2 il öncənin də etirazları var. Yəqin ki, bizim izləyicilərimiz veriliş boyu 10 da əks etdirəcəklər. Az öncə öz övladının qətlinə, öz övladının işgəncə ilə öldürülməsinə etiraz edən Validə xanımın fəryadını eşitdiniz. Bugünkü verilişimizdə Validə xanım da iştirak edir. Ziyalılarımız bugün bu qan donduran olay haqqında öz fikirlərini paylaşacaqlar bizimlə. Qeyd etdiyim kimi Validə Əhmədova həmin təhvə işgəncənin qurbanı olmuş insanlardan birinin anası buradadır. Almaniyadan tarixçi, millətçi hərəkat, millətçi hərəkatçılar, Milli Hərəkatçılar Birliyinin idarəetinin üzvü Ələsgər Siyablı canlı bağlantımızdadır. Filologiya üzrə fəlsəfə doktoru, Milli Mədəniyyətin Təbliği İctimai Birliyinin sədri Jalə xanım bugün danışacaq və siyasi elmlər doktoru professor Sabir Məmmədlini eşidəcəyik bugün. Mən istəyirəm bu məsələyə bir də ziyalıların gözü ilə baxaq və ilk söz yenə anamızındır, Validə xanımındır. Validə xanım, başınız sağ olsun, millətimizin başı sağ olsun. Bu təkcə sizin ailəyə qarşı edilən haqsızlıq deyil. Bu Azərbaycan, Azərbaycan ordusuna, Azərbaycan millətinin dəyərlərinə edilmiş haqsızlıqdır, cinayətdir, qətlandır, bir sözlə dəhşətdir. Validə xanım, artıq məsələ cəmiyyətdə daha çox ictimailəşdi. Mən düşünürəm ki, bu məsələnin həqiqi günahkarları tezliklə öz cəzalarına çatmalıdırlar. Və biz də media olaraq öz öhdəmizə düşən missiyanı, borcu, vəzifəni yerinə yetirməyə mükəlləfik, borcluyuq. Mən istəyərdim ki, o proseslər haqqında kifayət qədər artıq cəmiyyətdə məlumat var. Kifayət olmasa da artıq cəmiyyət bilir nələr baş verib. Mən xüsusilə qeyd etmək istəyirəm, illər öncə Allah şəfa versin, Oktay Gülalıyev bununla bağlı həyəcan təbli çalmışdı. Mən şəxsən bu məsələnin detallarını Ərəstun Oruzludan, tanınmış konfliktoloqdan eşitmişdim. Amma artıq Azərbaycan cəmiyyəti bilir. Və buna görə sizlərə borcluyuq ki, siz heç zaman susmadınız və övladlarınızın həqiqi canilərini aşkar etməkdən ötürü analar olaraq, xanımlar olaraq, atalar olaraq, bacılar olaraq ayaqda oldunuz. Buna görə sağ olun ki, heç zaman mövqeyinizdən geri çəkilmədiniz. Bugün yenə də söz sizindir. Mən istəyərim bugün, bugünkü tələbləriniz nədir? Bugünkü durum nədir? O haqda bir neçə dəqiqə siz danışasınız. Bizim ziyalılarımızla sonra sizdən sonra öz fikirlərini paylaşacaqlar. Buyurun Validə xanım, söz sizindir. Hər birinizi salamlayıram. Buradan dünyaya bütün xalqı, Azərbaycan xalqını salamlayıram. Hər birinizin hər vaxtı xeyir olsun. Bəli, Rüfət müəllim, artıq hər kəsi dediyiniz kimi məlumatlıdır. Bizim bu verdiyiniz, bayaqı göstərdiyiniz sentyabrın 13-də bizim aksiyalar sentyabrın müharibədən 14 gün əvvəl sentyabrın 2020-ci il sentyabrın 13-də olmuşdu. Axırıncı aksiyamızdır. Orada da bizə söz vermişdilər ki, 2 həftədən sonra 100% arxain olun, yəni haqq yerini tapacaq. 2 həftə ondan sonra müharibə başladı. Yəni 27-ci də 44 günlük bizim vətən müharibəmiz başladı. Ondan bir 6 ay sonra qədər, yəni hamıya məlumdur ki, dayandıq, bütün öz dərdimizi unutduq. Hamımız bir nəfər kimi yenə birləşdik müharibə dövründə. Yəni hamı nəfər bizdə heylə. Amma sonradan ki, təzədən başlandı ki, hərbi prokurorluq tərəfindən bir nəfər Ziya Unudaram familiyasını, o müharibədə iştirak eləmiş oğlan təzədən cinayət işi açılır 2017-ci il. Yəni bizim bu tərtər qətlanmına görə oğlan da tanımış, onun yoldaşının səsini mən dinlədim. Ondan sonra biz bir də Vasifin, ki orada İlham Aslanoğlu ki, Vasifi görsətdi, o nə vəziyyətə düşübdü. Biz belə qərara gəldik ki, sağ olsun, yenə deyim, Qurban müəllim də bizi o vaxtı çağırdı. Biz özümüz müraciət elədik Vasifdən sonra. Hal-hazırda gördüyümüz proseslər gedir. Mən buradan deyirəm, yenə həmişə demişəm, yenə də deyirəm. Baxın, 2000-ə yaxın hərbiçi
işgəncədən keçirilir, güya ki, vətən xayin axtarırlar, güya ki, bunların içərisində vətənə, dövlətə xəyanət edən var. Burada 25 nəfər güya vətən xayini tapırlar, məhkəmənin qərarı ilə, nəvr müstintaqla, hərbi prokurorun qərarı ilə, bu 25 nəfər bu saat içərisində yatır. Vətən xayini adı altında bir neçə maddələr qoyur. Mən buradan yenə deyirəm, o 25 nəfərin isə tək bircə dənəsinin dəlil sübutu yoxdur ki, bu adam erməni işləyir. 21-ci əsrdə yaşayırıq. Baxın, 2 ay müddətində Mübariz İbrahimov erməniyə tərəf keçəndə 2 ay müddətində orada vətən xaini kimi 274 nəfər hərbi prokurorluq cinayət işi açmışdı. Bağışlayın. Türkiyə, Rusiya çıxartdı ki, bu oğlan nəinki xain, bu bir qəhrəmandır. Bizim tələbimiz nədir bu günləri? Biz də istəyirik həmin o dəlil sübutu. Biz də istəyirik, bax 21-ci əsrdə yaşayırıq. O sərhəddə şahin gözlər var, şadrar var, gecə görmə cihazları var. Orada İsrail heç bir dövlətə vermədiyi, indi uşaqlar açıq deyir hərbiçilər. Bizdə elə bir cihazlar var ki, 25 kilometr Erməni tərəfə, 25 kilometr biz tərəfə Mişovun həşəratlar çıxanda onu göstərir belə. Hətta onu deyir, qarşıya çıxəkəndə o Mişovun, onun dırnaqlarını saymaq mümkündür. Nətər ola bilər bir belə hərbiçinin bu qədər cihazla təmin olunmuş bir sərhəddə bir belə hərbiçinin işgəncədən keçirilir. İndi mən də bir araşdıranız bölgümüzü deyim sizə. 2016-cı ildə qısa müddətli aprel döyüşündə döyüşən oğlanları, sonradan hamısı nəzərdən keçirib tutulanlar kimdir, öldürülənlər kimdir, bu işgəncədən keçirilənlər kimdir? 2016-cı ildə qısa müddətli aprel döyüşündə prezidentə məlumat verildi ki, Seyuslan deyilən bizim kənd, Tərtər rayonu Qaraqacı qapalısına erməni ilə elə yer sərhətimiz var ki, 50 metr məsafəsi olan yer var. Bizim kəndin bir hissəsi evində yaşaya bilmir hal-hazırda. Yaşaya bilmirdi. Niyə? Erməni, o osturma zatda qoyub bağlamışlar, gördə yeri yoxdur. Qapıda hərrəmək olmur, ermənilər atır. Bizim kənddə 12 dənə mülki şəhid var. Nə qədər yaralılar olubdur. Nə qədər hərbi şəhidlərimiz var. Yəni biz 30 ildə orada elə müharibə edəcəm, bu hərbiçilər gəlib hansısa rütbə alıb gedir, 1 il, 2 il, 3 il, 5 il tutaq ki. Amma biz 30 ildə o güllərin altında yaşayırıq. Biz orada nələr baş verdiyini, nə cür sərhədimiz qorunduğunu, nə ola bilər, ola bilməzi bir kənd cəmatı kimi, həm də öz oğullarımız hərbidə işləyən kimi dəqiq məlumatlıyıq. Bizim 2017-ci ilə qədər bu şəhərbiçilərimizi yığıb bu vəziyyətə, bu faciəni yaradana qədər biz heç cürə 100 dəfə deyərsə olsa, hətta gəlib erməni bir çıxan gəlsə olsa da deyərli ola bilməz. Çünki sərhədlər gözümüzün qabağı, nə cür qorunması gözümüzün qabağındadır. Bizim övladlarımız da orada xidmət edirdi. 2016 sonradan məlum oldu, 2016-cı qısa müddət aprel döyüşə döyüşən oğlanları, hətta 4 günə müdafiə naziri, şəxsən mənim oğlum o söz deyir ki, Müdafiə naziri deyir ki, 4 günə gedib Yerevanda oturarıq. 4 günə Yerevanda oturmaq istəyən oğlanlar niyə işgəncədən keçirildi? 2016 qısa və aprel döyüşdə döyüşən oğlanları, Polat Həşimovla döyüşən oğlanı siyahdan keçirildi. Deməli, 16-cı ildən 17-ci ilə qədər bu iş qurar ki, bütün hər bir işi bu hələ uşaqlar işləyə-işləyə yığıb, sanki 2 ay ondan qalaq bizim uşaqlar hərbidə işləyə-işləyə, bunlar artıq öldürüb vətən xalqı üstünə qoyub hazır qoymuşmuşlar sənədləri. Təsəvvür eləyin. Bunların qarşısını kim aldısa, bunların hamısı ölməli idi. Yığılan o hərbiçiləri biz 1700 deyirik, hətta 3000 deyilən var. Məsələn, 1300 neçə nəfər dəqiq silahdan orada keçirilmə də var dəftərdən. Yəni işgəncədən keçirilən oğlanlar. Niyə keçirirdi işgəncədən? Hətta mən bunu bir qısa-qısa episodlarım deyirəm ki, bizim analizçə, yəni deyirsiniz, oturuqlar, onlar analiz eləyəcəklər. İşgəncə eləyənlərdən orada bir qəhrəmanov Cabir olub. Deyibdi ki, bunu apellyasiya məhkəməsində bizim kənd sakini Ramin İsayev durdu, dedi ki, apellyasiya məhkəməsində. Dedi, axı, qəhrəmanov Cabir mən işgəncəyib, deyir ki, biz bilirik ya burada belə şey yoxdur. Biz bilirik erməniyə işgəncə yoxdur. Amma siz buranı yazıb qol çəkməlisiniz. Bizim dediyimizə qol çəkməlisiniz. Bunu açıq-açıq, bunun olduğu üçün bunları deyirəm. Valide xanım, mən bir sizdən bir şey soruşmaq istəyirəm, sonra ziyalıların fikirlərini eşidəcəyik təbii ki. Bu cinayəti etməkdə məqsəd nə olub? Niyə sizin övladlarınız hədəf göstərilir? Mən bunu sualı əbəs yerə soruşmuram. Çünki geç şeydən hər kəsin düşüncəsində belə bir fikir var ki, bu övladlarımıza qarşı bu işgəncəni verən bizdən ola bilməz. Əgər bunlar geri şeydən Azərbaycan vətəndaşı olublarsa işgəncə verənlər, bunları niyə etsinlər? Səbəb nə olub sizcə? Mən bəhanələri bilirəm. Dediniz ki, ermənilərə işləmək falan. Amma səbəb nə ola bilər? Niyə görə bu qədər işgəncəyə əl atsınlar? Axı bu biraz
insanlık dışı, insanlıktan hariz bir iştir. Ben bunu isteyerdim bir neç kelimeyle sizden eşitek. Bəli, Rüfət müəllim, biz bunu 44 günlük vətən müharibəsində də şahidi getirdik, hal-hazırda şahid olaraq görürük ki, biz 2016-cı ildə o qədər millət indirətər birləşmişdilər, 2016-cı ildə də xalqla hərbi elə birləşmişdi. Elə bir ruh yüksəkliyi var idi. Elə bax, nə tərində getdikcə, müharibədən sonraki 2-3 ay demirəm, ondan sonra görün bizim ruhlarımız necə qırılır. Görün qabaqçı bizim o qələbəmizə olan sevincimizdən əsər əlamət var mı? Bax, onda da bir elədilər. Bizim 2016-cı ildə qısa müddətli aprel döyüşdə millət bundan da daha çox ruh yüksəkliyi var idi. Hətta elə bir kənd cəmatı da döyüşməyə, cəmat elə ki, hərbiçiləri yox, adi kənd sakinləri, rayon milləti saxlamaq mümkün deyildi. Hamı döyüşməyə getmək istəyirdi. Hamı Qarabağ azad eləmək elə bil ki, bir mülkə, neçə yaşda deyim, bir də dedilər ki, 60 yaşda ki, yetir ki, mən də gedirəm döyüşməyə. Bax, bu milli ruhumuzu indi biz belə başa düşürük, bizim bu milli ruhumuzu qırmaq üçün. Rusun böyle açıq aşkardır, bu yalan diyor ki, bu bizim yani o ruhumuzu öldürmək, döyüşkən bir xalq olmadığımızı, bizim bacarıqsız olmağımızı, bizim hərbiçilərin belə bunların dilinə deyəsə olsa bir qeyrət vəziyyətdə ortaya çıxartmağı heç nə layığı olmayan bir xalq kimi, bir hərbiçi kimi nəzərə. Amma halbuki bizim hərbiçilərin, baxın, bu işgəncələrə orada bir nəfər deyilmiş ki, onun 1% bana eləsirlər oradakı işgəncələri. Mən deyərdim, mənim cədd babam da erməniyə işləyib, mən özüm də erməniyəm. Amma bu hərbiçilər görüm hansı oğullar olubdu, ölüncə işgəncə olubdu, ən ağır işgəncələrə dözübdü, amma mən erməni işləyirəm sözün dilinə gətirib. Siz bunu indi, mən yox, onu orada oturam, yəni bizim, mənim ona tam anaz verməyə gücüm çatmaz, mən deyirəm, onlar özləri ona qiymət verəcəklər. Görün, ölümünə razı olan üstü şərt qoyulub orada onların qarşısına. Ya özünü şərrə məqdim erməni işləmişəm, erməni yetişəm, məni alçaldı, verməni, məni belə eləyim. Ya hərbiçi dostluğun üzünə durmalıydı ki, sən erməni işləyirsən, ya da işgəncə altında ölməliydi. Üç cür. Mənim qarşımda Tətər məhkəməsində yazdığım ifadələr var. Mən bunu hamısını orada sual verib cavablarını almışam. Bu dəftərlər, 3 dənə dəftər var burada. O Tətər məhkəməsində yazdığım ifadələrdir. Ki onlara suallar verdim, vacib suallar. Deyin görüm sizə nə dedilər, apardılar. Sizə çatıran kimi hansı sualı verdilər? Onlar hamısı bir mənalı şəkildə deyirdi, bizdən heç nə soruşmadan komaya düşən vəziyyə qədər bizi dövdülər ortalığa atıb. Nə ilə gəldi? Lapaq qasapı, şıraqlarla, şunurlarla, əllərinə, yəni insan ağına sığmayan dərəcədə təpiklə, yumruqla, şillə ilə komaya düşənə qədər təpəni tıvara vurub partladırlar, əyaqların altına salıb taxtalayırlar, haran gəldi, fərqi yoxdur, denən erməni işləmişəm. Yenə deyirəm, bunu özləri qiymət verəcəklər. Bizim siz dediğiniz suallara əsasən ki, biz bugün başa düşürük ki, hətta orada işgəncə eləyib deyirmişlər ki, erməni, siz kimsiniz ki, erməniyə güllə atırsınız? Bax, bunu məhkəmədə də, həmin onu İsa İbrahimi də dedi və başqalar da dedi. Siz kimsiniz erməniyə güllə atırsınız? İndi biz haradan bilək, bizim balalarımızı yığıb işgəncə eləyən Azərbaycanlıdır, Rusdur, ermənidir, yoxsa kimdir? Qoy bunu özləri cavab versin. Biz orada iştirak eləyənlərdir. Bax, Hikmət Həsənovun orada nesilinə bu deyirəm, ifadələrdə adı çəkilib, orada iştirak olunduğunu ən ağır 2 gündə bir o gəlib deyirmiş ki, mayın birinə, 2017-ci il mayın birinə ki, bu uşaqlar yığılan vaxtdan gəlib deyirmiş ki, hamınız burada işgəncə altında öləsiniz. Onsuz da hamınız ölür. Burada çıxış yoxdur sizə. Qalanınızı da ölməyəniz. Erməniyə tərəf minalı sahəyə ötürüb, deyəcək ki, satqınlar erməniyə keçdiyi yerdə miniyə düşüb ölüblər. Bunu bilərsiniz. Bura qol çəkin. Nə deyirlər onu eləyin. Onsuz da sizin biriniz buradan sağ çıxmayasınız. Və yaxud da orada gəlib hərbiçilər danışır ifadə ilə ki, otaqlar qurulub deyir ki, kim ki işgəncəyə dözməyib, onlar deyir, qabaqlarında çayı, yeməyi, bahalı siqareti göstərirlər. Bir otaqda bunlar deyəni deməyən ölümcül vəziyyətdə ağır işgəncədə xırıldayanlar, ölənlər. Bir otaqda da stolun arxasında oturub papiros qabağı, çay qabağında, xurmalı çay qabağında. Biz deyəni deyin, getirin, oturun orada. Maraq nə idi burada? Nə idi bu Azərbaycan? İndi onu yenə deyirəm, bu dinləyənlər, alimlərimiz bizim özləri münasibətini bildirəcəklər. Əgər bir hərbiçini, bunu mən deyim sizə, baxın, Kambirigi, özünü, bax, 703-ün adı ilə deyim, Kambirigi, Temur Məmmədov öz hərbisini ölüncə işgəncə edir ki, denən erməni işləmişəm. Və sonunda qısa deyirəm, tək o deyil. Orada Daşqın Süleymanov var, o biriləri var, Hikmət Həsənov, korpusda olan bütün yanı, oradakı olan işçilər. Bir hərbisini
bir batalyon deyim, 700 hərbi hissəni tamamilə məhv edib, öldürdüklərini öldürüblər, şikəst elədiyini şikəst edirlər, tutduğunu tutublar və bunun kamiri qizabı bütün orada olan hərbi hissənin də hamısının vəzifəsi qalxır. Biz nə qədər üzüntümüzü ifadə etsək də, sizlərin çəkdikləriniz, xüsusilə son illərdə yaşadıqlarınız ölçüyə gəlməzdi. İndi bizim efir rejissorumuz sizin il yarım öncə Kanal Öncə danışdığınızı əks etdirir. Zaten sözləri demişsiniz, son 4 ildə hər zaman demişsiniz. Bizim narahatçılığımız niyə cəmiyyət, niyə dövlət susub? Mən verilişimizi də qonaqlarına keçməzdən öncə nəzərinizi çatdırıram ki, bu olay haqqında İşgəncələr Əleyhinə Beynəlxalq Komitə hesabat yayıb. Hesabat çox ciddi müzakirələrə səbəb olub. Bu hesabatdan sonra deməli, millət vəkillərinin fikirləri öyrənilib media tərəfindən. Məsələn, mən bir millət vəkilinin fikrini sizə təqdim etmək istəyirəm. Millət vəkili, daha doğrusu deputat Elman Məmmədov deyir ki, bu mənə aid olan məsələ deyil. Və yaxud da Razi Nurullayev deyir, tərtər işinin Milli Məclisdə müzakirəsinə ehtiyac yoxdur. Cavid Osmanov deyib ki, bu məsələyə qiymət vermək hüquq mühafizə orqanlarının işidir. Və nəhayət, ölkənin hərbi prokuroru Xanlar Vəliyev bu məsələ haqqında yalan və nağıl adlandırdı. Bu məsələni. Ona görə parlament üzvlərinin aşağı yuxarı mövqeyini gördük. Təbii ki, hamısına aid deyil. Bu məsələdə adı çəkilən Xanlar Vəliyev bu məsələni nağıl və yalan adlandırdı. Amma bununla bağlı qarşımızda İşgəncələr Əleyhinə Beynəlxalq Komitənin hesabatı belə var. Yəni, ölkədə artıq bu məsələ haqqında məlumatsız insan belə qalmayıb. Çox düşündük ki, bu məsələ ilə bağlı ziyalılarımızın da fikrini eşidək. Yəni, bizim texniki imkanlarımızın icazə verdiyi qədər ziyalılarımızı bugün eşidəcəyik. Başlayaq. Ələsgər bəy daha uzaqdandır. Validə xanım, səsiniz gəlmir. Səsiniz bağlı. İndi Ələsgər bəyi eşidək, sonra həmin sizə söz verəcəyik. Ələsgər bəy, buyurun. Bunu göstərmək istəyirəm ki, onarlı deyilən hərbi prokuror Xanlar Vəliyevin birinci müavini Şəfaət İmranovun sədirliyi altında may ayı 2017-ci il may ayının 3-də istintaqın başlanmasına söhbət gedir. Mənim də oğlum may ayının 3-də aparılıb günortadan sonra. Deməli, bir yerdə hərbi prokurorluq orada olula işgəncə altında hərbiçilərin ölməyinlə söhbət gedir. Bax, sənədi göstərirəm. Sağ olun. Yəni Xanlar Vəliyevin deməsi ki, nağıl və yalandır. Yəni bu öz sənədləri onu təqsir edir. Mən belə başlayıram. Ələsgər bəy, buyurun, sizə eşidək. Bütün dinləyiciləri xoş gördük. Mən buradan Validə xanımı salamlayıram. Jalə xanımı salamlayıram. Sabir bəy salamlayıram. Rüfət bəy, sizi salamlayıram və bütün dinləyicilərimizə. İlk öncə mən Validə xanımın timsalında evladları işgəncə görmüş analardan, atalardan, hər yoldaşları işgəncə altında qətlə getirilmiş o cavan gəlinlərdən üzr istəyirəm. Azərbaycan xalqının bir evladı kimi, nümayəndəsi kimi, bir ziyalı kimi. Niyə mən üzr istəyirəm? Ona görə ki, bu ağır cinayət, ağır qətliam bütün Azərbaycan xalqının ən yüksək vəzifədən tutmuş ən son nümayəndəsinə qədər vicdanımızda çox ağır bir ləkədir. Dəhşətli bir ləkədir. Ordumuzda baş verən bu qətliamı mən Xocalı qətliamı ilə bərabərləşdirirəm, eyniləşdirirəm. Öz miqyasına görə dəhşətli dərəcədə işgəncə görmüş o insanların Allah ruhunu şad eləsin. Yenə deyirəm, bu bizim hamımızın vicdanında bir ləkədir. Xocalıda 200 ildən çoxdur mübarizə apardığımız torpaqlarımıza göz dikmiş əzazil bir düşmənlə yüzdə olduğumuz zaman o kəndimizdə, o insanlara, yaşlılara, cavanlara, uşaqlara işgəncə verilib, divan tutulubdur, qətlə yetirilibdir. Onlar düşməndilər.
200 il mübarizə apardığımız bir düşməndir. Ən dəhşətlisi odur ki, tərtəb qətlamı deyilən ordumuza qarşı yönəldilmiş bu qətlamda bu gənc əskərlərimizə, zabitlərimizə işgəncə verənlər onların atası yerində olan öz rəhbərləri, öz komandirləri olublar. Bunu biz evlatları işgəncə görmüş, qətlə yetirilmiş insanların dilindən artıq bir neçə aydır ki, duyuruq. Mən də Almaniyada yaşayıram, Azərbaycanın evladıyam, ürək ağrısıyam, bütün ailəmizcə bu verilişləri izləyirik, Validə xanımın harayını ürək ağrısı ilə dinləyirik. Onların kədərinə, onların qəzəbinə biz də qoşuluruq. Çox ağır bir qətlamdır, ağır bir tariximizdə görünməmiş bir qətlamdır. Ordumuza qarşı bu cür qətlamlar keçmiş illərdə də dəfələrlə baş veribdir. Amma müstəqillik dövründə bu qətlamın baş verməsi olduqca acınacaqlıdır, dəhşətli bir vəziyyətdir. 1920-ci ildə biz il dönümünü qeyd elədik. Bolşevik ordusu, 11-ci ordu Azərbaycanı işğal elədiyi zaman yenə də ən yüksək rütbəli generallarımızdan tutmuş əskərlərimizə qədər dəhşətli işgəncələrə məruz qalıblar, öldürüblər, qətl ediliblər. Pankratovun zirzəmisini unutmamışıq. Bəli. Əsgər bəy. Bu hələ ilk şeydir. 1937-ci ildə Azərbaycan Milli Diviziyasının başına gətirən dəhşətli olaylar, işgəncələr, iki generalımızı, neçə böyük albaylarımızı, müxtəlif deməli rankda olan zabitlərimizi, əskərlərimizi 1937-ci ildə Azərbaycan Milli Diviziyasını güya hərbi çevriliş eləmək bəhanəsi adı altında məhv elədilər. Azərbaycana qarşı həmişə bu cür tədbirlər görülübdür. Mən hesab edirəm ki, ordumuza qarşı həyata keçirilən bu qətlam da uzun illər, bəlkə də 100 il davam eləyən bu vətənimizə qarşı, xalqımıza qarşı, ordumuza qarşı Rusiya hərbi kəşfiyyatının, Rus deməli yüksək səviyyəli idarələrin təşkil elədiyi bir cinayət silsiləsinin həlqəsidir, bir əməliyyatdır. Burada bir neçə yüksək rütbəli Azərbaycan ordusunun zabitlərinin, rəhbərlərinin adı çəkilir. Hikmət Həsənovun, Xanlar Vəliyevin və başqaları hamısının adını çəkməyə istəmirəm. Heç layiq də deyirlər ki, onların adı burada səslənilsin. Mən hesab edirəm ki, bu Hikmət Həsənovun ya Xanlar Vəliyevin birbaşa özlərinin təşəbbüsü ilə həyata keçirilə biləcək miqyasda bir əməliyyat deyil. Bu çox yüksək səviyyədə böyük bir devlətin, adı da ki Rusiyadır, bəllidir, hazırlaşaraq ordumuzda həyata keçirdiyi geniş bir əməliyyatın tərkib hissəsidir. Validə xanım burada düz buyurdu. Bəli. 1916-cı il aprel döyüşlərindən sonra Rus hərbi kəşfiyyatı, Rusiyanın siyasi rəhbərliyi Azərbaycan ordusunun nə qədər güclü bir gücə bir çevrildiyini, müstəqil devlətin onurğa sümüyünü, deməli onurğasını təşkil edən bu strukturun, bu quruluşun, hərbi sistemin nə dərəcə gücə malik olduğunu gördülər və bildilər ki, Rusiyanın müdaxiləsi olmadan da Azərbaycan ordusu işğal olunmuş torpaqları mütləq azad eləyəcəklər. Bunun qarşısını almaq üçün ordumuzda bu cür cinayətkar bir əməliyyat təşkil edilər və onu ordumuzda yuvalanmış rəzil ordu, bir neçə ordu rəhbərliyinin əli ilə həyata keçirdilər. Azərbaycanın ordusunun döyüş qabiliyyətini qırmaq üçün, ordunun içərisində vahimə yaratmaq üçün, orduda ordunu daxildən parçalamaq üçün həyata keçirilmiş bir tədbir idi. Bunu əlbəttə mən hesab edirəm ki, bu əməliyyatın həyata keçirilməsinin hardan gəldiyini Azərbaycan rəhbərliyi də gözəl bilir. Mən inanıram ki, bu məsələ bu cür qalmayacaq, bu əziz balalarımızın, evlatlarımızın intiqamı alınacaqdır. Bu rəzil, alçaq, öz əskərinə, zabitinə işgəncə vermiş bu rəzil insanlar Rusiya kəşfiyyatına işləmiş, mürkəbi eləmiş bu murdar həşəratlar mütləq öz cəzalarını alacaqlar. Mən belə duman edirəm. Əsgər bəy, təşəkkür edirəm. Deməli, Əsgər bəy Rusiya faktoruna işarə etdi.
Azərbaycan ordusunda Rusiya faktoru deyərkən ilk ağla gələn, assosiasiya olan isim Nəcməddin Sadıqovdur. Bu məsələdə Validə xanım, sizdən soruşum, sonra Cəlilə xanıma söz verəcəm. Çünki Cəlilə xanımın internetində də sanki problem var. Cəlilə xanımı eşidək, ola bilsin ki, kəsilsin. Cəlilə xanım, bu məsələ Nəcməddin Sadıqovun adı necə, hallanır mı? Yəni, siz necə bu barədə məlumatlısınız mı? Validə xanım, buyurun, sual sizədir. Validə xanım. Validə xanım, səs. Bəli. Bəli, bəli, mən açıldım mikrofonum. Bəli, burada əvvəlcə deyildi ki, hələ biz, yəni bu aksiyalardan qabaq, deyildi ki, Nəcməddin Sadıqovun bayısı oğlu var, Ramin Əskərov. Onun əmri gəlib, deyildi ki, başlayın. Əvvəldən hazırlamış, neçə vaxtı gözləyirmişlər ki, hər şey hazırmış, başlayın. Əmrini verib, gedibdi. Hələ indi onu bizim hərbiçilər tanımır deyinə. Adını çəkmirlər. Biz onu tanımırıq deyilən. Biz nəyə əsasən çəkdiyimiz adları çəkirik? Orada hərbislərində işgəncə verilən vaxtı orada olan insanlara adını çəkirik. Qoy onu Nəcməddin Sadıqovun, o bayısı oğlunun olduğunu, əmri verildiyini Hikmət Həsənov desin. Çünki Hikmət Həsənov birbaşa Nəcməddin Sadıqovdan əmr alan insan odur. Orada da o işgəncənin üstə durub, ağır işgəncələr verdirən, ən ağır işgəncələri verdirən Hikmət Həsənov olur. Burada əlbəttə ki, bunu hər kəs başa düşə bilər ki, Hikmət Həsənov hara tabi idi? Hərbi baş qərargaha, Nəcməddin Sadıqova. Nəcməddin Sadıqov kimə tabi idi? Zakir Həsənova. Deməli, elə müdafiə naziri bütün bu işin içindədir. Nətər ola bilər ki, bir dənə əsgər öləndə Zakir Həsənov, müdafiə naziri o işə qarışır. Amma 1700-ə qədər hərbiçi yığılış gecədən keçirilir. Kimsə yaxasını qıraqda saxlamaq istəyir. Xeyr, onların hamısı bu işin içindədir. Aydındır. Aydındır. Cəlilə xanımla əlaqəmiz yenə də normallaşmayıb. Mən istərdim burada hörmətli professorumuz, siyasi elmlər doktoru Sabir bəy işidək. Sabir bəy, illərdir vətən savaşı aparırsınız, illərdir Qarabağla bağlı həyəcan təbili çalmışsınız. Heç şeydən başa düşürəm ki, sizlər üçün də bu olayı müşahidə etmək olduqca ağrılıdır. Mən istəyərdim Sabir Məmmədlinin bu məsələ ilə bağlı fikrini eşidim. Təbii ki, verilişimizin sonlarında bu məsələ müqabilində cəmiyyət nə etməlidir? Bu sualla bağlı sizlərə müraciət edəcəm. Amma bu olayla bağlı Sabir Məmmədlinin, hörmətli adəmimizin fikrini eşitmək istəyirik. Buyurun Sabir bəy. Çox ağrılı mövzudur. Ürəyi parçalayan mövzudur. Mən Validə xanımın qarşısında baş əyirəm ki, belə mətanətlə bu problemləri belə ictimai, siyasi baxımdan da dəyərləndirir. Amma bir ana kimi, bir valideyn kimi mən onu hiss edirəm ki, nə dərəcədə ürəyin bütün hissələrini göynədən bir həyat yaşayır. Mən bütün valideynlərə bu mənada səbr diləyirəm, təmkin diləyirəm. Bilirsinizmi, Validə xanım çox düzgün məsələni qoyur. Bu məsələnin çox böyük, geniş, ictimai, siyasi məzmunu, mahiyyəti, əhəmiyyəti var. Çox uzağa getməyəcəm. Bir-iki məsələ toxumaq istəyirəm bununla əlaqədar olaraq. Siz bilirsiniz ki, bizim ordunun çox şanlı tarixi var. Mən tam dərinliyə getməyəcəm. 18-20-ci illərdə Azərbaycan Demokratik Respublikası dövründə Azərbaycan ordusu necə yarandı və Azərbaycan ordusu cəmiyyətdə hansı böyük qiymətə layiq görüldü. Eyni formada 1991-ci, 92-ci, 93-cü ildə Azərbaycan xalqı Azərbaycan ordusuna necə yanaşırdı? Bu məsələyə diqqət yetirmək istəyirəm. Çünki bu məsələni biz ətraflı şəkildə mahiyyətini düzgün qiymətləndirməsək, eyni formada o Rüfət bəy siz doğru qeyd etdiniz, Milli Məclisdə oturan insanlar kimi, həmin o deputatlar kimi məsələyə yanaşa bilənlər. Mən qeyd etmək istəyirəm ki, Azərbaycan xalqı, Azərbaycan gəncləri həmişə torpaq uğrunda, millət uğrunda, xalq uğrunda
həmişə savaşa atılıblar. Bircə faktı yadınızı xatırladım ki, əgər xatırlayırsınızsa, həmin dövrdə bütün bölgələr üzrə, siz diqqət yetirin, yəni bunu devlət, bunu hansısa bir qurum təşkil etmirdi, bütün bölgələr üzrə Sədərəkdən başlamış, Zəngilandan, Ağdamdan keçmiş, Gədəbəydən keçmiş, Qazağa kimi bütün sərhəd boyu ərazilərdə bu millət, bu xalq könüllülər batalyonları deyirdik, biz onda yaratmışdılar və bu torpaq uğrunda döyüşməyə hazır idilər və döyüşürlərdi. Və düşməni də layiqli cavab verə bilirdi düşmənə. Yəni demək istəyirəm ki, bizim millətin qanında, canında var ki, bu düşmənə həmişə layiqli cavab versinlər və eyni formada orduda xidmət etmək, orduya necə münasibət bəsləmək məsələsi həmişə bir şərəf məsələsi olmuşdur. Valide xanım tamamilə doğru qeyd edir. Yəni, mümkündür mümkün bu geniş məkanda, bu geniş tərkibdə olan bir ordu hissəsinin bir hissəsində bax belə bir hadisə baş versin. Bu ictimai, siyasi baxımdan da, bu insani baxımdan da mümkün olan məsələ deyil. Və xatırlatmaq istəyirəm ki, bizim ilkin dövrlərdə, əgər xatırlayırsanız, bizim gənclərimiz könüllər batalyonu yaradırdılar, qadın batalyonları yaradırdılar və həmişə can atırdılar ki, düşmənə qarşı döyüşsünlər, torpaqlarını müdafiə etsinlər. İndi mən konkret olaraq bu tərtər olay haqqında, hadisələr haqqında məsələlərə münasibət bəsləmək istəyirəm. Bilirsinizmi, mən xatırlatmaq istəyirəm, keçmiş hərbiçi olmuşam bir müddət könüllü olaraq. Yəni, o hərbidə olan emosionallığı, o hərbidə olan kütləvi söz söhbəti, o bəzən nizam intizamsızlığı, gənclər çoxdur, insanlar yəni, kütlə olaraq böyük bir belə deyək də, toplum arasında olan söz söhbətləri, davranış modellərini, bütün bunların hamısını görmüşük. Amma məsələ burasındadır ki, bütün hərbi hissələrdə xüsusi şöbələr var. Bu xüsusi şöbələr indiki, Valide xanım tamamilə doğru qeyd etdi, indiki texnoloji imkanlarla bütün addımları izləmək olur. O xüsusi şöbələr bütün bölmələri, istər deyək ki, əgər alaydan söhbət gedirsən, taburları, tağımları və s. bütün vasitələrlə və informatorlar vasitəsilə ordu hissəsinə, alayı, taburu nəzarətdə saxlaya bilirlər. Və səmin deyim ki, yəni, elə olmaz ki, o insanlara yəni, müxtəlif raportlarımı, məruzələrimi edilməsin baş verən hadisələrlə bağlı olaraq. Bu mənada mən çox belə ürək ağrısı ilə qeyd edirəm ki, nəyə görə indiyənə qədər məsələn o xüsus şöbələrin məruzələrinə, raportlarına diqqət yetirilmir ki, bu hadisələrə qədər hansı informasiyalar onlara daxil olmuşdur və bu hadisələrin gedişi haqqında mən şübhə də etmirəm, onlara kifayət qədər də məlumat var. Yəni, biz buna xüsusi diqqət yetirməliyik, bunu biz üzə çıxartmalıyıq. Sözsüz ki, bu bizim imkan daxilimizdə yalnız o vaxtı ola bilər ki, Müdafiə Nazirliyi açıq şəkildə bununla əlaqədar bir fəaliyyət göstərsin. Amma proseslərin gedişi onu göstərir ki, böyük bir hərbi hissə 1700 nəfər deyində Valide xanım da qeyd edir ki, bəzi rəqəmlər hətta bundan çox səslənir, böyük səslənir, 3000-ə qədər söhbət gedir. Yəni bu, bilirsinizmi, 4 tabur deməkdir, 5 tabur deməkdir. Yəni bu, böyük bir ordunun böyük bir hissəsidir. Ona görə, yəni mümkün olan söhbət deyir ki, burada olan həmin o bizim torpaq uğrunda, vətən uğrunda döyüşməyə hazır olan və bu amalla yaşayan insanlar, bunlar Erməniyə xidmət etmək düşüncəsinə belə deyək də, düşsünü bu fikrə gəlsinlər. Yəni bu mümkün olan söhbət deyil, sırf ictimai baxımdan. Konkret olaraq indi məsələlər ortaya çıxır. Söhbət ondan gedir ki, bu insanlar cəlb olunublar, işgəncələr verilər, bəzi bizim bir çox hərbçilərimiz, qardaşlarımız
bu işkəncələrə dözməyib, intihar da ediblər, yəni öldürülüblər və s. Amma bununla yanaşı onların bir hissəsinə bəraət verilir. Sual yaranır. Bunlara bəraət verən insanlar əvvəlki fəaliyyətlərinə necə qiymət veriblər özləri? Yəni o işkəncələrə necə qiymət veriblər və sonra da bəraət veriblər? Əgər bunların günahı yox idisə də, bunlar bu işkəncələrə nəyə məruz qalırdılar? Əgər bunların günahı var idisə də, bunlara necə bəraət veriblər? Bilirsinizmi, ordu kifayət qədər qapalı bir məkandır. Sözün düzü, ordu haqqında danışmaq, o qapalı məkan haqqında danışmaq kifayət qədər çətin olur. Və ictimai müzakirəyə də çıxartmaq çox çətin olur. Amma elə suallar var ki, ondan yan qaçmaq mümkün deyil və bununla belə deyək də, kənara çəkilmək də düzgün deyil. Bu mənada, yəni, tamamilə Ələsiyyə bəy doğru qeyd etdi. Bizim gənclər müxtəlifdir. İnsanlar bütün cəmiyyətlərdə müxtəlifdir. Biri zəif olur psixoloji cəhətdən, hətta müəyyən belə deyək də, onlara xırda bir işgəncə verəndə də istənilən şəxsi xəyanətkar adlandıra bilər, özünü də xəyanətkar adlandıra bilər, özünü şərriyə bilər, yaxınların şərriyə bilər. Amma bununla belə, Valide xanım doğru qeyd edir ki, bir nəfər də olsun belə dilinə gətirməyib ki, bu insanlar, bu hərbiçi düşmənə xidmət edib. Yəni, bu qədər işgəncələrə dözüb. Ona görə, yəni, mən düşünürəm ki, Müdafiə Nazirliyi, prokurorluq, devlət rəhbərliyi bununla əlaqədar olaraq xüsusi bir qrup yaradılmalıdır, yaratmalıdır. Və bu məsələni ətraflı şəkildə araşdırmalıdır. Necə olub ki, bu qədər insana işgəncə veriblər müasir dövrə 21-ci əsrdə yaşayırıq. Və üstəlik də heç bir nəticə əldə etməyiblər. İnsanların qətlə yetiriliblər. İnsanlar işgəncələr dözməyib. Yəni elə insanlar, elə faktlar haqqında biz eşidirik, sözünüz bunu efirdən də səsləndirmək istəmirik ki, özlərinə belə qəbahət bilmirlər ki, o işgəncə faktları demək o elektrik cərəyanları vasitəsilə və s. onlara qarşı hansısa haqsız hərəkətlər edirlər, onu dilə gətirmək istəmirik. Amma bunlar olub və bu insanlar hansı davranışla, hansı istintaq, belə deyək deyək, etikası ilə uyğun olaraq o işgəncələri onlara veriblər. Hansı Azərbaycan Türk namusu ilə, vicdanı ilə o addımı atıblar. Bunlar üzə çıxmalıdır hamısı. Bu mənada heç şübhə də yoxdur ki, bu təşkil olunmuş bir aksiyadır, təşkil olunmuş bir əməliyyatdır. Çünki belə geniş hərbiçi toplumunu, kütləsini əhatə edən bir əməliyyat özdə müəyyən bir hərbi hissədə bu mümkün olan söhbət deyil. Və konkret olaraq da bunlara qarşı irəli sürülən o iddialarla əlaqədar olaraq o konkret faktlar da ortaya qoyulmur. Belə olan halda buna kimsə cavab verməlidir ya yox? Belə olan halda bu Müdafiə Nazirliyinin rəhbərliyi, hərbi prokurorluq, devlət rəhbərliyi, istər o siz dilə gətirdiyiniz Milli Məclis və s. və sadə adi insanlar belə, ziyalılar belə buna bir aydınlıq gətirməlidirlər, yoxsa yox. Sözsüz ki, bunların hamısı edilməlidir. Bununla əlaqədar olaraq tamamilə doğrudur ki, bu düşmənin xeyrinə çalışan qüvvələrin əməlidir. İlk növbədə də tamamilə doğru qeyd edirlər ki, 5-ci kolonun nümayəndələridir. Əgər 5-ci kolonun nümayəndələri olmasaydı, sözsüz ki, bir çox məsələləri təhlil edərdilər, araşdırardılar müvafiq orqanlar. Amma bizim hakimiyyət təəssüflər olsun ki, 5-ci kolonun üstünə gedə bilmir. Tək orada yox, bütün sahələrdə 5-ci kolonun üstünə gedə bilmirlər. Və bu da böyük bir bədbəxtçilikdir. Azərbaycan xalqının faciəsidir. Mən bu mənada fikirləşirəm ki, tərtər hadisələri artıq çərçivədən çıxıb. Bütün cəmiyyət tərtər hadisələrini narahatçılıqla izləyirlər
və öz etirazlarını bildirirlər. Və düzgün də deyil ki, müvafiq orqanlar gözlərini yumsunlar, bu cəmiyyətdə heç nə güya baş verməmiş kimi belə sadəli övcəsinə yanaşsınlar. Belə mümkün deyil, belə devlət idarə etmək olmaz. Ona görə də müvafiq orqanlar bir qrup yaratmalılar, komissiya yaratmalılar və obyektiv şəkildə, əgər hər hansı bir şəxsin günahı varsa da, Valdə xanım qeyd etdiyi kimi, dəlili sübutla qeyd eləsinlər, aydınlaşsınlar, araşdırsınlar. Yox, əgər yoxdursa da, həmin o işgəncələri verən insanlar, bu prosesə rəhbərlik edən insanlar cəzalarını çəkməlidir. Yəni, belə haqsızlığı olmaz. Təşəkkürlər, cənab. Buyurun, buyurun. Siz sağ olun. Mən düşünürəm ki, reallıqda olaraq orduda olduğum üçün deyirəm. Yəni, düzdür, ziddiyyətlər olur, insanlar arasında, hərbçilər arasında müzakirələr olur, çəkişmələr olur, müəyyən belə deyək, fikirlər mövcud ola bilər. Amma məsələ burasındadır ki, bunlar heç də, heç vaxt biz düşünməyək ki, bunlar nəzarətsiz olur. Bunu böyle komandiri görür, bunu tam komandirləri bilir. Mən qeyd etdim ki, xüsusi şöbənin əməkdaşları bunu nəzarət edə bilirlər və s. Amma məsələ sual yaranır. Niyə buna etiraz edə bilməyiblər? Deməli, tamamilə doğru qeyd edirlər ki, yuxarı deməli, rütbəli şəxslərin burada hansısa bir baskısı olur. Çünki mümkün ola bilməz ki, 1700 nəfər, 4 tabur deyil, 4 tabur birisi nə deməkdir? Bu 4 taburun içində 5, 10, 20 vicdanlı insan çıxmadı mı ki, deyək ki, bu yanlışdır, bu düzgün deyil, bu davranış uyğun gəlmir və s. Sözsüz ki, var. Amma bunların hamısını üzə çarpmaq lazımdır və cəmiyyətə təqdim etmək lazımdır ki, niyə bu adımı atıblar, bu işgəncə verənlər niyə bunu veriblər? Bu xalqa, bu millətin evlatlarına qarşı niyə bu adımı atıblar? Sabir bəy, təşəkkür edirəm. Sizə növbəti sualım olacaq. Verilişimizin vaxtı çox məhdud oldu. Açığı daha geniş müzakirə üçün imkanımız olmadı. Jalə xanımla da bizim internet bağlantımız təəssüf ki, kəsildi. Hər vaxt qatıla bilsə, onun da fikrini alacaq. Amma nəzərinizə çatdırmaq istəyirəm ki, bu bizim ilk və sonuncu müzakirəmiz deyil. Bacardığımız qədər cəmiyyətin tanınmış simaları ilə ziyalılarımızla xüsusilə bu mövzunu müzakirə edəcəyik. Çünki bu məsələ zaten siyasi simalar tərəfindən müzakirədədir. Amma məsələnin biraz da siyasiləşməsi yox, hüquqiləşməsi önəmlidir bu ölkə üçün. Yəni, hüquq önəmlidir bu ölkədə. Çünki bu ölkədə çatışmayan ən böyük fakt, reallıq, belə deyək, faciə bu ölkədə ədalətin olmamasıdır ki, nə məhkəməsində, nə dövlət orqanlarında ədaləti görə bilmirik. Ona görə bugün bu məsələnin mahiyyətinə nə dayanmağından asılı olmayaraq insanlar dövlətdən, dövlətin təmsilçisi olan hakimiyyətdən, konkret olaraq Müdafiə Nazirliyindən, Hərbi Prokurorluqdan və hakimiyyətin zirvəsinə qədər narazıdırlar və düşünürlər ki, şübhələnirlər bu insanlar. Və belə bir şəraitdə uzun illər övladlarının acısı ilə, həyat yoldaşlarının acısı ilə bu problemi artıq 4 ildir ki, özləriyle daşıyıblar, gəliblər və bugün artıq cəmiyyət bu məsələ ilə bağlı məlumatlanıb. Bu məsələdə medianın da rolu var, ayrı-ayrı şəxslərin də bayaq adlarını çəkdiyim rolu var və başda isə zərər çəkənlərin, qurbanların ailələrinin rolu böyüdür. Valide xanım, mən istəyərdim ki, sizdən hal-hazırda istəyiniz nədir? Mən bilirəm, məsələn, bəzi status verilmə, şəhid statusu vermək istəyirsiniz, bəraət istəyirsiniz və s. və s. Konkret olaraq, mən istəyirəm bunu konkretləşdirəsiniz və izləyicilərimizə də ziyalılarımızın bununla bağlı fikirlərini təqdim edəcəyik. Buyurun, Valide xanım, qısa olaraq nə istəyirsiniz, bugün nə etməlidir? Daha doğrusu, cəmiyyət nə etməlidir sizin də çiyin-çiyinə? Bilirsiniz, Rüfət müəllim, cəmiyyət özü, yəni baş bilənləri professorlarımız var, sözün deyən insanlar var, qiymət verəcək insanlar var. Amma mən bir ana olaraq övladım qarşısında, övladım bastırılan bugünkü günə qədər bir söz vermişəm ki, ya ölüb, yanına gələcəm, alnı açıq uzaq.
ki, yəni o oğul ki canın adına qurban verdi, bir ifadəsi yox, bir sözü yox, heç bir aidiyyatı olmadan sadəcə olaraq sözünü deyə biləcək bir oğul olduğu üçün aparıb öldürüldü mənim oğlum. Mənim oğlumun orada aidiyyatı heç bir şeyə, yəni nəsə orada bir hadisə olası olsa belə mənim oğlumun aidiyyatı yoxdur. Hətta Afrika döyüşlərində mənim oğlum məzuniyyət doludur. Və üç dəfə adı verilir, məsəl üçün, deyirəm, o üç dəfə nə yazmaz, mənim oğlumu tanımır. Bax, biri çatı deyir ki, prokurorluğun da orada yedi çatı göstərdirəm ki, siz səhvsiniz, bu cinayətkarsınız və yaxud da müdafiə nazirinin sənə deyirəm, siz cinayətkarsınız, qatilsiniz, busunuz. Mənim əlimdəki sənədləri həmişə deyirəm ki, niyə cavab vermirsiniz? Bax, bugünkü günə qədər bir cavab verən yox. Amma mənim də bir ana kimi, mənim o övladın yanına hər dəfə gedəndə dizimi yerə qoyur söz verəm. Gerçi ki, mənə nəcür oğul olmuşsam, mən sənə elə bir ana olacaq. Mənim bu qədər inanın, apardığım mübarizə də oğluma verdiyim sözdür. Yəni, bir ana olacaq deyirəm bunu mən. Ki, ya haqq elədiyin adı. Mən birisi də dedim, ərizələrində də yazmışam. Mənim oğlum düşmənə əsir düşəsi olsaydı, hərbi sirri satmasaydı, komandirini satmasaydı və işgəncə altında ölüncə işgəncə olunması olsaydı, milli qəhrəman adı verirlərdi. Əgər düşmənə əsir düşəsi olur. Bugün bizim içimizdəki öz ermənilərimiz eriyibdir və mən də umacağım hər hazırda yerində olmasa, həmişə deyirəm ki, varsan axı, hiss eləmirəm olduğunu, amma yenə də prezidentimizdir. Mən istəyirəm ki, buna dəqiq qiymət verilsin. Heç olmasa mənim övladıma şəhidliyi verilsin. Bari bir az ürəyimizə su səpilsin, az da olsa. Bu anaların ki, oğlum, bir baxın görün, Rüfət müəllim, bir ananın bütün həyatının mənası olan balası ölə. Həm işgəncə altında öldürürlər, həm üstünə vətən xaini qoyurlar. Görün, biz bu həyatda o övladımızı işgəncə öldürdülər, biz də işgəncə altındayıq. 4 ildir biz, mən şəxsən işgəncə altındayım 4 ildir. Və bütün o ailələr. Bir nəfər öldürməklə, bir nəfər işgəncə verməklə bu qutarmırıq. Bir ailədə ata, ana var, övladlar var. Bunun hamısı işgəncə çəkir. Və bizim dövlət də bunu dövlətə hakimiyyət oturana da susur. Nə istəyə bilərəm? Mən övladımın haqqını istəyirəm. Və yaxud da övladımın bu cür işgəncəni öldürülən o alçaqlar kimdirsə, cəzalarını çəkmədilər. Mən eşidirəm bu bizim övladlarımızı öldürəni. Hikmət Həsənov 6 il iş oxudular. Hələ birinin ki, Ali Məkəmə 4 ildir, baxın, Ali Məkəmə keçirilmiş. Təzdən 3 nəfərin ki, abilesiyaya qaytarlıqdır. Fadağı yemin dəstəsini. Onlar nə idi? 10 nəfərin, 9 nəfərin deyim mən orada hələ zaten keçənin. Ölümünə Fadağı özdə qəstən burada 120 maddəsi də qoyum. Yəni qəstən adam öldürmə də yoxdur. Əzab vermə, ehtiyatsızlıq. Ehtiyatsızlıq bir nəfər olar. 2 nəfər olsun, 3 nəfər olsun. Açıq aşkar bu qətliyama baxın. 10 il iş Fadağı verilir. 3 il 6 ay öbürlərinə, 6 il bu öbürlərinə verir. Bu 6 il də veriləni, baxın bu vətən müharibəsini açdı, Hikmət Həsənov boşdatdı. Onların ailələrinə, onların aldığı maaş içərdə ola. Ailələrinə maaşlar da verilir, bazarlıq da verir, tökülür. Açıq aşkar himayədarlıq edir. Hikmət Həsənov açıq aşkar himayədarlıq edir, bütün hər kəsində gözünün qabağında. İndi də o 6 il cəzanı çəkmədən də hamısı çıxıb gedir Hikmət Həsənovun yanında, qoçu yığırsa mafiya düzəldir özünə bağda. Hal-hazırda da vəzifədədir. Bu cür ağır qətliyyatın qatı vəzifədədir. Mən də o ana ona necə dözüm? Mən necə dözüm mənim bu cür bağlamı aparır? Mənim də oğlum idi, öldürür işgəncə altında. Mən onu bilmərəm, sağ kim əmr verir. Deyirlər ki, əmr quluydu. Biz də başa düşürük, əmr quluydu. Amma sağa deyirəm ki, mən də sənin kimi oğlum var idi. Nətər ki, anan sənin yolunu gözləyir, övladları sən gözləyir. Mən də balam idi. Sənə əmr verən qoy cəzasını çəksin. Onun xan, siz cəzanızı çəkəsiniz. Haqsız yerə, qeyri-qanuni gördüyünüz üzrə törətdiyiniz cinayətlərə görə cəzanızı çəkməlisiniz. Və mən də oğlumun şəhidliyini istəyirəm. Mən 3 ildir, bilirlər onlar, hər bir kəs bilir. Nə qədər ərizələrim var, kitazlarım var, döymədiyim qapı qalmayıbdı, deputatları, hər bir yerə siz bir dənə yer deyin ki, dövlət orqanı olaraq mən oranın qapısını döyüm. Ya ərizə göndərməmişəm, ya telegrama göndərməmişəm, ya şəxsən özüm gedib qabalara düşə bilməmişəm. Hər bir kəsin. Mən oğlumun şəhidliyini istəyirəm. Bəli, buyurun, buyurun. Bəli. Buyurun. Mən biz mən nə qədər danışsaq yenə azdır. Bəli, şəhidlik istəyirsiniz. Onun cinayəti törədənlərin cəzalanmasını istəyirsiniz. Və onların bəraiti verilib də yəqin ki, Elçin oğlunuzun bəraiti verilib. Elə deyil mi? Xeyr, verilib. Bəraitini bilirsiniz, əvvəldən biz dava elədiyimiz üçün generallar səviyyəsində söylədilər ki, ay, maaşın 800 manat ananın adına kəsək, mənim özümün qarşısına çıxmayıblar, amma qaynlarım səviyyəsində əlaqəsi olan Bakıda hansısa general pis insanlar deyildi, yəni onlar, mən demirəm, sağ olsunlar. Yəni işin için biləndən sonra çəkildilər geri, heç bir təklifdə də bulunmadılar sonra.
Mən demişəm. Maaşın adına kəsək, ev verək, onlara verdiyimiz puldan iki qat artıq pul verək, nə istəyir eləyirik, şikayət eləməsin. Bəraətim verək. Mən də dedim ki, mənim uşağım nə iş görür, gətirin. Burada da deyirəm. İstəyir mülki həyat olsun, istəyir hərbi həyat olsun. Bircə faiz mənim oğlumun səhvini sübutlarla qoyun qarşıma. Mən heç nə sizin bəraətinizi istəmirəm. Heç oğul oğulda deyib qəbrə getməyəcəm. Baxın görürsüz, hansı oğul aparır. Sizə bir sual verəcəm. Çünki cəmiyyətdə bir sual kimi qalıb hər halda az da olsa buna inananlar var. Ortada bir məsələ var. İndi bu mən belə düşünürəm ki, bu məsələ ilə bağlı bir neçə qrup bəhanələr ola bilər. Biri budur ki, bu insanlar gerçəkdən günahsız olublar. Sizin dediyinizə istinad edirik. Və bu adamların öldürülməsində, qətlə yetirilməsində səbəb başqa bir cinayətləri örtbasdır etmək olur. Digər bir məsələ ortaya çıxır ki, bunların içərisində, yəni həbs olunanların içərisində günahkarlar olub, o günahkarlar deməli hesabına bunları öldürürlər. Yəni aşağı yuxarı elə birinci də səsləşən fikirdir. İkincisi də fakt budur ki, yəni qarşı oponentləriniz deyirlər ki, bu məsələdə erməni tərəfinə casusluq ittihamları, casusluq deməli faktı aşkarlandığına görə hər kəs sanki bunun qurbanı gedib. Siz necə düşünürsünüz? Bu məsələnin içərisində gerçəkdən casusluq az da olsa ehtimal olur mu? Yəni demirəm sizin o övladınız ya digərləri. Mən ümumiyyətlə bu məsələnin mahiyyətində demək istəyirəm. Məsələn, buyurun, buyurun. Buyurun siz deyin, mən sualı verəcəm. Bax, biraz mənim davada verəcək sual yadımdan çıxa bilər. Mən bircə xahişim var ki, bir sual verək, siz cavabını alasınız. O sualların hamısında məndə cavab var. Siz dediyiniz kimi, mən o əvvəlcə girişdə də dedim, 2000-ə yaxın hərbiçi işgəncədən keçirilib, ət maşından keçirilib bu uşaqlar. İçindən 25 nəfər vətən xaini, güya ki, bu vətən xaini axtarırmışlar, bunlar tələsik, ona görə şürküt eləyirlər. Özləri müdafiə xəttinə, bu sözləri işlədən nə də var. Mən də razı. Siz 2000 hərbiçini tez bir zamanda şübhələnmişsiniz ki, güya erməni işləyən var, tapmaq üçün bu işi görmüşsünüz. Buyurun, 25 nəfər vətən xaini tapıblar. Güya ki, məhkəmə yoluna, güya hərbi patron sənədlərinə əsasən və 25 nəfər vətən xaini tapıb çıxardılar. Həmin 25 nəfərin, buradan deyirəm, həmişə deymişəm, tək bir nəfərində 21-ci əsrdə yaşayırıq biz. Dəlil sübut yoxdur. İşgəncə altında alınmış ifadələrdən və siz də məni bağışlayın, bütün hərbi kəsə biz üzr istəyirəm, özləri pozu putuğuyu oturdurlar, özləri zorlayıb, həkim nəzarətlə keçib ki, bu güya ki, mənim onu belə-belə eləyibdir. Xeyr, mən deyirəm, burada əgər olası olsa bizim bu qədər o ailələrlə gördüyümüz orada göstərdi, ailələr bir yerdəyik. Hamısı da mübarizə, müharibəyə qalmır ki, gəldi mənim oğlumun o tutan 25 nəfərin ailələrdir. Biriniz deyə, gəldi bir dənə dəyən subut qo ortaya ki, bu da, bu fakt, bu subut. Demirdiniz, video var, çəkiliş var. Çıxardı ortaya mənim övladımın, onların hamısı da bir mənalı şəkildə deyir ki, mən oğuldan imtina edəcəm, amma subut eləmə. Amma subut, xeyr. Rüfət müəllim, bir nəfərində də bir dəlil sübut yoxdur. Bunun tam qurulma bir oyun olduğunu, mən sonradan kimsə gedib haradasa nə iş görür, gətir, çəkə deyərlər, o başqa şey. Amma bizim bu mübarizə apardığımız 25 ailə ilə bir yerdəyik və yaxud da 3 nəfər öldürülənlərin içində Azadə İlxandı, Quliyev üçün mənim oğlumdur, Şeyrov Mehman, həmin 11 nəfərin içində vətən xaini kimi veriblər, gedibdir. Mənim qulağımı işləyişdə Şöhrət Qəhrəmanov hərbi prokurorluğun müstəntiqidir. Şöhrət Qəhrəmanov dedi ki, onları biz vermişik 11 nəfərin içində. Bilirsiniz nədir? Burada ancaq yazılardan söhbət gedir və o kiminsə əmrini yerinə getirib, açıq-aşkar bu xalqa bir xəyanətdir. Xeyr, Rüfət müəllim, sizin sualınızın cavabı o oldu ki, 2000-ə yaxın hərbi işgəncədən keçirilib, 25 nəfər güya vətən xainidir və onun bir dənəsə olsun dəlil sübut yoxdur. Və yaxud da mənim oğluma vətən xaini qoyulub, hansı dəlil sübutu deyirsə, orada qərarda yazılanlar var, tam əksini sübut edəcək bütün əlimdə materiallarım var. Hər bir şey. Tam əksini, o qərarda yazan tam əksini bir dərədə olsun qaranlıq yeri qalmır. O bir sualınızı deyirəm də, unuduram da, verin hansı məqamıca. Hə, mən nəyə görə dedim? İndi bu məsələ ilə bağlı hörmətli Ərastun bəyin çox maraqlı bir açıqlaması var idi. Hətta Ərastun bəy bugünlər bu məsələ ilə bağlı, bu faciə ilə bağlı dedi ki, əlimdə video materiallar var. Bu məsələni ölkənin ən yüksək səviyyəsində hakimiyyət araşdırmasa mən onları ifşa edəcəm. Burada söhbət nədən gedir? Ortada bir bəhanə var. Yəni bizim ordumuzda, birinci korpusda əskərlərin
Düşmən tərəfə... Bircə dəqiqə yaddaşım yoxdur. Mən sizin sözünüzü kəsib bağışlayın siz Allah. Buyurun. Siz orada bir söz dediniz, mənim yadına çıxmaq üçün, o da qədər deyir ki, hansısa əmələ ört bastır eləmək üçün bu işi görüblər. Qoyun, mən cavab verim, yadına çıxmaq üçün. Elə mən də o sualı verəcəm sizə. Yəni fikrinizi qoy, mən konkretləşdirib. Burada deyilənə görə 11 tank deməli qurğusu, çox bahalı qiyməti olan, onun da ört bastır edilməsi var bunun içərisində. Sonra öz içərlərində hansısa xəyanət faktı var, onun da ört bastır edilməsi var. Beşinci kolon faktoru var, Rusiya işləmə var, həmin o detalların Rusiyanın silahlı qüvvələrinə satılması faktı var. Mən bunları ümumiləşdirib sizdən soruşmaq istəyirəm ki, bunların içərisində dövlət əmlakını, yəni bizim tank əleyhinə o qurğuların, tank qurğularının daha doğrusu mənimsənilməsi faktı da var. Bununla bunun nə əlaqəsi var idi? Siz mən istəyərdim bu sualda buna da cavab verəsiniz. Baxın, Rüfət mənim ifadələrdə yazmışam, onu deyim sizə. Şahin gözüm üstündən bizim kənd sakinidir, kəşfiyyatlı uşaqdır. İlham Əliyev şəxsən onu qoluna saat aprel döyüşlərində fərqləndiyi üçün mən onun şəklini də sizə göstərə bilərəm. Qoy deyim, göstərəcəm idi yadıma salsanız. Şahin gözün o ki Erməniyyə tərəfi bizə nəzarət edən bir qurğudur, bir cihazdır. Həmin o cihazların doğranmasına söhbət gedir. Üstündən düşürdük, gətirib Abbas Axındovu işgəncə ediblər, bizim kənddə qohumumuzdur. Ki denən Şahin gözü satmışam. Deyir, ay kişi nə olur, Şahin gözü 10 adam yığılsa qaldıra bilməz ora. Şahin gözü kranla qaldırıb qoyurlar ora haradısa. Və yaxud da tankın üstündə, bax məndə onun indi vaxt getməsi demirəm, ifadəsi var. Rəcəbli Mərhəmət bu gün hərbi proqnoz çıxardıb orada bu uşaqların əleyhinə danışdırdırır. İfadəsi mənim əlimdədir. Rəcəbli Mərhəməti öldürülən Mirzəliyev Elçinin üzünə qoyub, Mirzəliyev Elçini öldürdürüblər. İndi də tankın üstündən düşürdük gətirib. İşgəncə ediblər. Deyir ki, tankı satmışam. Denən tankı satmışam. Deyir ki, üstündən düşürdük gətirib. Ha? Amma işgəncəyə dözməyib. Yazık ki, 200 min dollara göm mən tankı satmışam Erməniyə. Tankın üstündən düşürdük gətirilibdir. Baxın. Mən bunun ifadələrini yazmışam. Bir də siz deyirsiniz ki, düzdür, orada çıxdı bizdə, indi mən biz onu bilirdik, özləri çıxmasın deyə addaş çəkmirdik, amma bu günləri bir neçə vaxt olar ki, Fərzəliyev olur özü, yəni Seysulanda o birinci Seysulanın o postun alınmasına iştirak edən oğlan, kəşfiyyatçı, fərqlənmiş ordenli oğlan, milli qəhrəmanız, Mehracın bacısı oğlu olan Elnur Fərzəliyev çıxdı, dedi ki, ora hücum əmri verildi, getdik və Seysulanı aldıq, bizə əmrlədilər ki, geri çıxın. Dedik, niyə dedi oranı distribitellərlə vuracaq? Dedik, yaşı, qarşı tərəfi vurun da, ermənilər tərəfi vurun. Biz aldığımız yeri niyə vurursunuz? Dedi, sizə əmr beri olunur, geri çıxın. Bu əmri kim verdi? Özü dedi. Hikmət Həsənovun zanda nədir? Hikmət Həsənov. Hikmət Həsənova dedi, kim verəcək? Nəcməddin Sadıqov. Bu planı kim, xəritəni kim hazırır? Nəcməddin Sadıqov. Nəysə, mənim deyəcəyim o idi ki, onlar sonra bu əməliyyatı qururlar ki, güya ki, bunlar Seysulanı almışmış, bizim bu hərbisi, hətta bizim 4 dənə mülkü şəxsimiz də aparlar. Həmin mülkü şəxsin bizim kənddən Eltimin qardaşı, qardaşı oğlu, onun içi olmaq, içi olmaq şərtlə. Tofiq qardaşına Allah yazıq bir bədbaxt insandır, yəni qohumumuzdur, öz kətçimizdir. 4 nəfər, orada bir sürücü, taksi, köhnə taksi vardı, hərbisilər aparıb gətdi, onu da aparmışdılar. Bir dənə putqası vardı, bax quş-maquş satırdı hərbisilərə məsələn, onu da aparırlar. Vətən xaini kimi aparıb, ölüncə işgəncə eləyib, sonra da narkotik, açıq aşağıcı ilə narkotik qoyub, narkotikla 2 il içəridə yatırdılar günə gün. Biri 1 il yarım, biri də deyəsən 2 il tamam olmuşsa, ay yarım olmuş çıxdı, amma o ata balanın, Ertimin qardaşı ilə qardaşı oğlunu 2 il günə gün yatırdılar. Bəli, Rüfət müəllim, düz deyil. Öz cinayətlərini ört bastır eləmək üçün. Mən bəyək o sözü əvvəl başlayanda ona görə dedim ki, bu elə aprel döyüşlərinin özləri də mən sonra da bir analiz edib görür ki, elə bunun özü də Ruslar tərəfindən, bizim içimizdə Rus erməni işləyən alçaqlar tərəfindən qurulmuş dron olub də. Niyə bizim spesnazlarımız, xüsusi təyinatlarımız getdi orada, qırıldı, kömək gedilmədi. Onu analiz edirlər, deyirlər düğünləri. Həqiqətən də öz cinayətlərini 30 ildə bu xalqa etdikləri xəyanəti ört bastır eləməkdən ötürü bax belə bir oyun qurdular. Mən onu qısa oyun deyirəm. Siyasi bir oyun qurdular. Bəli, elə bu sualla ziyalılarımıza müraciət edirəm. Görünən budur ki, bizim 2016-cı ilin aprelində düşmənin üzərinə getməmiz düşməni, içimizdəkiləri də, çölümüzdəki düşmənləri də çox narahat edib. Və elə bu 2017-ci ildə baş verən bu işgəncə faktları 2016-cı ilin aprelində bizim ordumuzun bu qəhrəmanları mən xüsusilə qeyd etmək istəyirəm. Murad Mirzəyevi, Sami, deməli,
İmanovu, Samir İmanovu, deməli Neftçaladı xatı, Elmidarı, Rəşidi və başqalarını, Xurağufu mən xüsusi qeyd etmək istəyirəm. Onlar gerçəkdən bu millətin bu ev, bir ev öz evlərindən deyil, eldən gedən igidlərimizdir. Və o igidlərimizin qəhrəmanlığına görünən budur ki, düşmən özümüzdəki düşmənlər vasitəsilə bu şəkildə cavab verir. Və bugün nə etməliyik, hörmətli Ələsgər bəy, hörmətli Sabir bəy? Bugün millət olaraq, Valide xanım illərdir, 4 ildir sinəsini irəli verib oğlunun haqqını tələb edir. Və yanında çoxlu xanımlar, bəylər var ki, öz övladlarının, öz oğullarının, öz həyat yoldaşlarının haqqını tələb edirlər. Amma bu demək deyil ki, biz cəmiyyət olaraq kənarda dayanmalıyıq. Biz cəmiyyət olaraq bu məsələdə onların yanında olmalıyıq. Haqqın yanında olmalıyıq. Haqq kimin yanındadırsa, təbii ki, onun yanında olmalıyıq. Və nə etməliyik? Ələsgər bəy, bəlkə siz deyəsiniz. Verilişimizin sonlarına yaxınlaşır. Mən elə izləyicilərin də nəzərinə çatdırım ki, bu mövzunu biz davam etdirəcəyik. Fərqli-fərqli qonaqlarla, fərqli-fərqli ziyalılarımızla bu məsələ ilə bağlı fikirlərini soruşacaq ki, cəmiyyət bu məsələdən nə düşünür? Və bir də bu məsələ cəmiyyətimizdə nəs president kimi, nəs nümunə kimi nəsildən nəsilə keçməsin. Bunun burada kökünü kəsək biz. Yəni, biz bu işgəncələri, bu biz haqsızlıqları, bu cəmiyyətimizdə baş verən, ordumuza qarşı baş verən bu haqsızlıqları bir də gələcək nəsillər müşahidə etməsin deyə bugün onun üstünə getməliyik. Buyurun, Ələsgər bəy, sizə eşidək. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Validə xanım da doğru buyurdu və indiyə qədər də seyr etdiyimiz zərər çəkənləri, bu hadisənin şahidlərini, onların yaxınlarının verdikləri məlumatdan da belə görünür ki, həqiqətən də ordumuza qarşı baş vermiş bu xain əməllər bilavasitə 1916-cı il aprel döyüşlərindən sonra həyata keçirməyə başlamışdır. 2016-cı il. Bağışlayın, 2016-cı ildə baş verən aprel döyüşlərindən sonra, yəni açıq Azərbaycan ordusunun gücünü güclənməsini, qüdrətli bir orduya çevirməsini istəməyən düşmənlər bu əməliyyatı hazırlamışdılar. Bir də ki, ordunun daxilində olan korrupsiyaları örtbaslı eləmək üçün ordu rəhbərliyində Rus kəşfiyyatına açığını belə deyək və xidmət eləyən, eyni zamanda ordu daxilində korrupsiya bulaşmış o naqis insanlar, xain insanlar öz əməllərini, cinayətlərini örtbaslı eləmək üçün prezidentə yanlış məlumatlar vermişlər və prezidenti inandırmışlar ki, güya xəyanət ordunun içərisində onun əskər və zabitlərindədir. Bu, öz cinayətlərini örtbasdır eləmək üçün bir cəhd idi və çox təəssüflər olsun ki, yəqin ki, onlar prezidenti bu məsələdə inandıra bilmişlər ki, öz cinayətlərini örtbasdır eləmək üçün. Şübhəsiz ki, əskərlikdə olan hər bir kəs bilir ki, orduda bütün əməliyyatları planlaşdıran və həyata keçirən baş qərargah rəisidir. Onun nəzarəti və rəhbərliyi altında həyata keçirilir. Bu cür geniş miqyaslı bir cinayətin törədilməsinin bilavasitə rəhbəri şübhəsiz ki, Nəzməddin Sadıqov baş qərargah rəisidir. Baxın, İlham Əliyev prezidentimiz də orduda baş verən naqis, deməli, əhval ruhiyyədən, xəyanətlərdən xəbərdar idi. Məhz ona görə də döyüşün üzərindən, deməli, sentyabrda baş verən 44 günlük müharibənin üzərindən bir neçə gün keçəndən sonra prezident özü baş qərargaha gedib hərbi əməliyyatlara rəhbəri elədi. Bu çox şükür ki, o belirir qərar qəbul elədi. Niyə? Ona görə ki, o həqiqətən də böyük bir siyasi iradə nümayiş etdirərək müharibə haqqında, torpaqlarımızın azad olunması haqqında yenə deyirəm, siyasi iradə nümayiş etdirərək əmr verdi, qərar verdi. Amma hadisələr göstərdi ki, bu müharibə, bu döyüş əleyhimizə də yönələ bilərdi. Prezident də bunun deməli xəbərini aldığı üçün, orada baş verən xəyanətlərdə məlumatı olduğu üçün məhz hərbi əməliyyatlara özü rəhbəri elədi. O deməkdir ki, prezidentin orada baş verən bir çox hadisələrdən, xəyanətlərdən deməli xəbəri vardır. Lakin yenə də deyirəm ki, bu cinayətlərin başında duran canilər, satqınlar, xainlər, prezidenti inandırmışlar ki, xəyanətlər məhz ordunun daxilində öz cinayətlərini örtbasdır eləmək üçün. Biz nə etməliyik, ictimaiyyət kimi, xalq kimi? Biz prezidentdən xahiş eləməliyik və
hüquq mühafizə orqanlarından tələb eləməliyik ki, bu işin üstünə axıra qədər geçsinlər. Ona görə ki, evlatlarımızın qanı batmasın, sonra orduya, hərbi işimizə öz murdar burunlarını soxmuş xarici kəşfiyyatın ibrət dərsi olsun deyə bu məsələnin üstü açılmalıdır. Axıra qədər gedilməlidir. Mən hesab edirəm ki, hər bir Azərbaycan vətəndaşı kimi də, Azərbaycan xalqının hər bir insanı kimi bu işgəncə verilmiş, qətlə yetirilmiş insanlara qarşı öz övladına olan münasibət kimi yanaşmalıdır. Hər kəs bilməlidir ki, o orada həlak olan işgəncələr altında günahsız öldürülən insanlar onun övladıdır. Məhz bu cür yanaşmalıyıq hadisəyə. Və bütün xalqımız prezidentdən xahiş eləməlidir. Hüquq mühafizə orqanlarından tələb eləməlidirlər ki, axıra qədər bu işin üstü gedilsin. Siyasi burada nəticələr nə olur olsun, bu cinayətin üstü açılsın. Eyni zamanda bu məsələ hakimiyyətə qarşı və prezidentə qarşı bir etibar məsələsidir. Açığı müharibədən sonra yüksək səviyyədə olan prezidentə olan etimad, onun reytingi tətər hadisələrindən sonra xeyli zədələnmişdir. Hakimiyyətə qarşı, prezidentə qarşı olan etimadı yenidən bərpa eləmək üçün bu cinayət axıra qədər açılmalı, kimliyindən asılı olmayaraq, hansı rəhbər mövqeyə malik olduğundan asılı olmayaraq hər kəs öz layiqli cəzasını almalıdır. Mən inanıram ki, əlbəttə bu tezi ilə prezidentdən nəsə bir bəyanat, nəsə bir izahat və s. tələb eləmək doğru deyil. Hələ mən inanıram ki, bu haqda istintaqın gedişi üçün göstəriş verilibdir. Və bu məsələdə ilk növbədə prezidentdən nəsə bir açıqlama verməyi tələb eləmək deyil, hüquq mühafizə orqanlarından, nə bilim, baş prokurordan və yaxud da təhlükəsizlik xidmətinin rəisi yəqin ki, bu yaxınlarda və s. bu məsələyə öz münasibətini bildirər. Prezident isə ən axırda münasibət bildirməlidir. Yəni, istintaqdan sonra bu tələsi ilə prezidentdən nəsə bir izahat gözləmək, bəyanat gözləmək mən doğru hesab eləmirəm. Çünki bu siyasi cəhətdə... Təşəkkürlər, Ələşkər bəy. Təşəkkür edirəm. Hesab edirəm ki, bütün xalqımız məsələlərin üzərindən çox ciddiliyi ilə gedib, deməli, bu cinayətin açılmasında iştirak eləməlidir. Haqlısınız. Məsələ belədir ki, bizim cəmiyyəti narahat edən əsas faktorlardan biri də hakimiyyətin bu məsələ müqabilində suskun qalmasıdır. Zaten suskunluğunu pozanda da Xanlar Vəliyev sayığı pozursa, bu cəmiyyəti daha da narahat edəcək. Necə yəni yalandır, nağıldır, bu biraz reallıqlara uyğun deyil. Biraz yox, ümumiyyətlə paradoksal səslənir bu fikir. Və bundan sonra nə edilməlidir? Ələsgər bəyin təkliflərini təqdir edirəm. Təbii ki, amma bu məsələdə şübhəsiz ki, bu ölkədə heç bir nazir, heç bir korpus komandiri, heç bir prokuror prezidentin iradəsindən kənar heç bir addım atmır. Və belə olan şəraitdə deməli, hər şey ölkə başçısının iradəsindən asılıdır. Belə olan şəraitdə nə etməlidir ölkə başçısı? Bəlkə Sabir bəy, sizə eşidək, həm bir alim kimi, həm bir ziyalı kimi bununla bağlı fikrinizi eşitmək çox maraqlıdır. Təşəkkür edirəm. İlk növbədə qeyd edim ki, bizim hamımız çox dəqiqliklə bilir ki, hər hansı bir xalqı məğlub etmək üçün ilk növbədə onun ordusunu gözdən salmaq lazımdır. Və çox təəssüflər olsun ki, uzun illər ərzində məhz düşmənlərin bu niyyətini həyata keçirən bir xətt yürüdülüb Azərbaycanda. Qeyd olundu tamamilə doğru. 30 il ərzində atəşkəs pozuldu deyə-deyə bizim nə qədər gənc evlatlarımız şəhid edildi. Və düşmən tərəfdə müxtəlif vasitələrlə, o cümlədən imperiya qüvvələri olan Kremlin göstərişləri ilə 5-ci kolonun nümayəndələri faktiki olaraq ardıcıl və sistemli şəkildə Azərbaycan ordusunu, Azərbaycan xalqının, millətinin iradəsini sındırmaq üçün həmişə Azərbaycan ordusunu gözdən salma kampaniyasını həyata keçirdilər. İndi 2016-cı il hadisələrini xatırlayırlar. Amma hamımız da bilirik ki,
2016-cı il hadisələri həmin o həyasız, imperiyapərəst Şoyğunun bir telefon zənginin nəticəsində dayandırılmışdı. Bunu Şoyğu özü də ifadə etmişdi və Azərbaycan mətbuatında bizim Müdafiə Nazirliyinə hansı cümlələrlə müraciət etmişsə də o fikirlər də səslənmişdi. Sabir bəy, burada yani demək istəyirəm ki, replika, Rusiya heç vaxt Sabir bəy, biz yaxşı xatırlayırıq aprelin ilk günlərində Lavrovun və Medvedevin səsim yoxdur mu? Biz aprelin ilk günlərində Medvedev və Lavrovun Bakıya gəldiyini də xatırlayırıq. Bəli, davam edin lütfən. Tamamilə doğru. Tamamilə doğru. Və demək istəyirəm ki, Rüfət bəy, aprel hadisələrindən bir müddət keçəndən sonra tamamilə aydın oldu ki, Şoyğu hansı formada Azərbaycanın Müdafiə Nazirliyinə göstəriş verib, göstəriş tipli ifadələr işlədib telefon zəngində və ona görə də o əməliyyatlar dayandı. Demək istəyirəm ki, Rusiya imperiyası heç vaxt əlinin kölgəsini Azərbaycanın üzərindən götürmüyüb və bütün vasitələrlə Azərbaycanı öz zəngəsində saxlamaq istəyir. Və bunun da bir xətti də ona yönəlib ki, Azərbaycan ordusunu gözdən salsınlar. Və Azərbaycan xalqında özünün inam hissini məhv etsinlər. Və bu proses də 30 ildə davam edir. Biz demək tərtər hadisələrinə əlaqədar məsələni belə deyək də təhlil edirik. Rüfət bəy, bir məsələni mən xatırlatmaq istəyirəm. Yəni neçə müddətdir bu proses təhlil olunur. Amma diqqət yetirin, düşmən tərəfdən, əgər həqiqətən Valə xanım dediyi kimi, belə bir hadisələr reallıqda baş versəydi, düşmən tərəfindən istənilən formada hər hansı bir kiçik informasiya sızardı ki, onlar bu proseslərdə iştirak ediblər. Görürsünüz, belə bir fakt yoxdur. Yəni, düşmənin əlində də belə bir fakt yoxdur. Bu haqda da düşünmək lazımdır. Bu proses birbaşa siyasi prosesdir. Bu siyasi prosesin başında da 5-ci kolonun nümayəndələri durur. Mən o fikri dəstəkləmirəm ki, deməli, bir müddətdə gözləyək, aydınlaşsın proses və s. Kifayət qədər uzun sürdü bu proses və bütün cəmiyyəti, bütün insanları, vicdanlı insanları hamısını narahat edir. Necə ola bilər ki, mən yenə təkrar edirəm, bu 3 nəfər, 5 nəfər deyil. Mən hərbiçi olmuşam. 4 taboru, 500 nəfər deyirik bir taburda. 4 taboru, demək, istintaqa cəlb etsinlər. Bu qədər gənclərimizə işgəncə versinlər. Və buna da devlət nümayəndələri, devlət rəhbərliyi buna susqun yanaşsın. Bu düzgün deyil. Bu haqsızlıqdır, bu ədalətsizlikdir. Mən ona görə qeyd etdim ki, Azərbaycanın hakimiyyət orqanları 5-ci kolonu ifşa etməyə çalışmalar, ondan çəkinirlər, onların üstünə getmək istəmirlər. Çünki özlərində eyni tipli bağlantıları var. Və bu mənada ki, biz ardıcıl şəkildə siz tamamilə təşəkkür edirəm, informasiya kanallarına da mən təşəkkür edirəm ki, cəmiyyəti, xalqımızı, millətimizi narahat edən bu problemi gündəmdə saxlayırlar. Mən təşəkkür edirəm Sabir bəy, sizə, Ələsgər bəyə. Jalə xanımdan çox təəssüf ki, danışa bilmədik. Jalə xanımın internet bağlantısında problem yarandı. Amma biz gələn həftə bu mövzunu elə bu formatda davam edəcəyik. Əgər Validə xanım sizə də problem deyilsə, gələn həftə yenə də sizə imkan olan zamanda biz bu mövzu haqqında danışaq. Və mən düşünürəm ki, bu haqda bir medianın, bir siyasi partiya rəhbərinin, bir ziyalının səsi yox, bütün cəmiyyətin səsi çıxmalıdır. Və mən düşünürəm ki, cəmiyyət tələb eləyəndə öz haqqına çatar. Necə ki, biz illər öncə bu şeylərin şahidi olmuşuq. Tərtərdə işgəncə altında həyatını itirən övladlar tək ailələrinin deyirlər. Onlar hər bir Azərbaycan ailəsinin əzizləridir. Bugün
həmin Elçin bəyin ruhu şad olsun, anası fəryad çəkirsə, mən düşünürəm ki, bu bütün Azərbaycan analarının içindən gələn, qəlbindən, bağrın, yarılan bağrından qopan bir fəryaddır. Bu fəryada biz səssiz qalmağa haqqımız yoxdur. Bugünkü verilişimizin sonuna gəlib çatdıq. Sonda bir daha Kanal 13 olaraq elan etmək istəyirəm ki, biz hər zaman bu məsələnin yanında olduq və bundan sonra da yenə də yanında olacağıq. Çünki bizim Kanal 13-ün arxivlərini veriliş öncəsi axtardım. Onlarla video var, tərtərdə baş verən olaylarla bağlı, eyni zamanda tərtərdə baş verən olaylarda həyatını itirən o cinayətin qurbanları olanların ailələrinin fəryadı haqqında. Biz zaman zaman onları da yenə sizə təqdim edəcəyik və bir daha elan etmək istəyirəm ki, bizim işimiz burada bitmir, əslində bizim işimiz davam edir. O vaxta qədər ki, gerçək canilər, gerçək günahkarlar öz həqiqi cəzalarını alsınlar. Sağ olun, sağlıqla qalın. Mən rejissorumuza xahiş edirəm ki, verilişimizin sonunda bir daha həmin kadrlardan imkan varsa yayaq. Canlı yayımızı burada sona çatdırır. Validə xanım, çox təşəkkür edirik. Bir daha başınız sağ olsun. Millətimizin başı sağ olsun əslində. Ələsgər bəy, sizə təşəkkür edirik. Sabir bəy, sizə təşəkkür edirik. Jalə xanımla bir daha nəzərinizə çatdıram ki, gələn həftə yenə də bu mövzu ilə bağlı söhbətimiz olacaq. Ziyalıların bu məsələ ilə bağlı mövqelərini zaman zaman əks etdirəcəyik. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Siz sağ olun, təşəkkür edirik. Elə bir imkan yaratdığınız üçün ürək sözlərimizi dedik. Sağ olun. Var olun. Sağ olun. Vallahi mənim oğlum da günahı var. Bura gəlsən mənə şərəfsiz qadın ola bilməz. Dərdim ki, uşağının günahı var. Amma prezidentim, mənim uşağımın günahı yoxdur. Torpaqlarımızı aldım, indi də balalarımızı. Başqa şey, mən uşağa qarşı demirəm çıxmışam. Ya bir kəlləm dedim, Polat Xaşınovla döyüşən oğlanlardır. Mən onu istəyirəm. Mənim vicdanımı yığılmışam. Həqiqət dama yığılmışam. Niyə mən gəlirəm çözümü? Polislər kökür. Nəyə görə? Bu polisləri nəyə görə kökürlər? Mən nələr qoyuyor? Yox, mənim uşağımı mən heç də istəmirəm. Mən ondan balamın təmizliyini istəyirəm. Övladınız acıq aksiyas keçirdiyi zaman hansısa qurumdan onun məsələnə qədər maraqlanan olmuşdur? Yox, heç kəs maraqlanmadı. Nə günlərə qaldı, nə zatlərə qaldı. Neçə gün aldı? Mən yalvardım, 6 gün ilə qədər. Azər aksiyası bitirdi. Kürdaxanda bunların hali məhkəməsi oldu. Hər gəlin, gözlərini bağlamadım. Bu? Oğuzun adı. Mahı. Ad soyadı nə idi? Soyadı Əhmədli Müşfiq Seymuroğlu. Neçə il işləyiblər? Atası da deyək. Neçə il işləyiblər? 16 ili veriblər. Nədir, nədir Erməniyə güllatmışam. Erməniyə güllatanı 16 il iş verməzlər. 2016-cı ildə qısa müddətli aprel döyüşündə döyüşən oğlanları sübutu ilə, dokumentlə qoyuram qabağına ki, 1700 lira artıq hərbisini yurtdan şikayətlə keçirdilər. Niyə Erməniyə güllə atmışsan adı altında? Ay oğlum, göstərirəm həmişə şəkillərini. Bax, İlham Əliyev özü, İlham Əliyev özü qoluna saat bağlayan oğlanları işkədədə keçirdilər. Bax, bu oğlanlar təzədən 7-44 günlük çəkin oğlum. Bax, birinci götürən Elmar, Allah verdiyəbi, kəşfiyyatın rəisi. İkincisi, Abbas Axundov, bizim kənd sakini, hərbiçi, kəşfiyyatçı. Elnur Fərzəliyev, Mehraz, milli qəhrəmanımız Mehraz. Mehrazın bayisi oğlu, erməni başını kəsib gətirən oğlandı. Bunların canlısını ölümdür, işədənə keçirdən. Bunları, əgər Mədəd Quluyev olmasa, 1700 hərbiçinin hamısını öldürəcəkdirlər. Babaları xilas eləyən Mədəd Quluyev oldu, amma sonra tən arxamızda durmadı. Bəs sifarişi verən kimdir? Sifarişi verən Zakir Həsənov, Nəcməddin Sadıqov, onu bu işə həyata keçirən Nəcməddin Sadıqov, bəli, müdafiələ və hərbi prokuroru, Xanlar Vəliyev, Şəfayət İmranov və onun müstəntiqləri, müdafiə naziri və Bak, Fəhər Məhkəməsində dedi ki, müstəntiqə, get girin o ərazini çək, müstəntiq qaydı dedi ki, ora gedmək olmaz, ora min alalım. Və yaxşı bu 5 nəfər nətər mi əlini saldıq onun yanına, get yerməlisələr. Haradan keçdirər olar?
Göynamışdılar getdilər. Deyir ki, prezident özü deyir ki, prezident özü deyir ki, kəs səsini bəsdir. Yolun maşın bağlayıb biz. Bir maşın qarabında nə? Hey? Sən qapamsa maşını, mənim maşınım yoxdur. Başa düşəsən. Öldür, qatilləri öldürməyə sən prezident bizi də öldürür. Oğlum, bu milli bir məsələ, bizim millətimizin mənəviyyatını qırdılar onlar. Bilirsiniz ne? Onlar bu balaların ne gibi olmuşlar. Aman 44 gün müharibədə getdilər, döyüşdülər. Bugün ermeni onlarla fəxr edirəm ki, onların ruhunu qıra bilmədilər. Onlar yenə vətənimizin uğrunda müharibəyə qalxdılar. Yenə erməni məhv eləməkdə iştirak elədilər. Baxın bunların hamısı mənim. Prezident deyir ki, bizim iki dənə peçimiz var. Nəinki öz sərhədlərimizi, bütün dünya sərhədlərini çıxartdım. Bəyək mi bu? Nəsə ümit olmadı baxaq. Nəzarət edirik. İndi gətir nəzarət edirik. Əgər bir nəfər. Buranı boşaldın. Boşaldın buranı. Mən nəsə bir zadı da eləyənim. Mən evladımın haqqını tələb eləyirəm. Qadırma. Mən heç kəsim haqqına qıqat eləmirəm. Olmalı artım, anlar qıqıncı başlayacaq. Yəni, mən qıqıncı qıqıncı oğlanlarım. Mən dövvetimdən buzağı deyirəm. Dövvetim, səndən dönədənə xarş edirəm. Mən evladım boşda, onun evladı qıcağımda can verir. O ata deyib, deyir camatın balaları əlində tutulur. Əlindən tutulur, hamını ata deyəndə günahsız tutulur. Günahsız tutulur. Günahsız haqq, ədalət yerin tapsın. Prezidentim, mən onu istəyirəm. Mən artıq heç zat istəmirəm səndən. Səndən dönədənə xarş edirəm. Sənin bir ana kimi, bir Azərbaycan xalqı kimi. Mən heç zat istəmirəm. Mən ücret olmuşam, kasaba yığılmışam. İran Respublikasında dərman qalmadı, mən başını gətirdim. Bir saniyə sizə zəsək mən məsələsən, uşaqımı müalicə edək məsələn. O cür, heç düşmən düşmənliyinə bu cür şey vəşkəsinə işkəncə verir. Əlin salacaq dedin sənə. Mənə belə vuranmaz. Mən vurmam. Əlin salacaq sözünü deyir. Sözünü deyir. Sözünü deyir. Sözünü deyir. Sözünü deyir. Deyir kulağa sıram da. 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 Kulağa sıram boşaldım buranı. Açtı. Elinizi gördüm. Boşaldım.